Hörmətli valideynlər və dəyərli tələbələrim. Sizə bugünkü video müraciətim elektron dərsliklərdən istifadə qaydaları haqqında olacaq. Qeyd etmək istəyirəm ki, qruplarda qrup ustası və qrup rəhbəri tərəfindən mənim dərsliklərim paylaşılacaq. Həmin dərsliklərə siz öz qrupunuzda bu şəkildə görəcəksiniz. Bu dərsliklərdən istifadə qaydalarından tanış olmazdan əvvəl bəzi məsələlərə xüsusi diqqət yetirməyiniz tələb olunur. Əvvəla, hansı bu mövzunun hansı modula aid olduğu burada qeyd olunur. Məsəl üçün, bizim konkret bu mövzudan söhbət gedirsə, şəbəkələr və ümumi istifadədə olan resurslar modulu. Bu, onu göstərir ki, həmin mövzu bu modulun mövzusudur. Mövzunun keçirildiyi tarix burada göstərilir, mövzunun adı burada verilir, eyni zamanda mövzuya baxmaq və öyrənmək üçün link isə aşağı hissədə göstərilir. Siz mobil telefon vasitəsilə bu cür internet resursuna çıxış etmək üçün sadəcə linkin üzərində bir dəfə vurmağınız kifayət edir ki, həmin mövzuya aid olan internet resursuna keçid alarsınız. İnternet resursundan necə və hansı qaydada istifadə etmək? Əgər siz bu linkə keçid etdinizsə, görəcəksiniz ki, konkret internet saytı açıldı. Bu, sizin mobil telefonunuzda və yaxud da kompüterinizdə açıla bilər. Mobil telefonda bir qədər dar çərçivədə, kompüterdə isə daha böyük çərçivədə açılır. İlk növbədə qeyd edim ki, mövzunun adını və mövzu ilə bağlı olan sualları siz görəcəksiniz qırmızı rəngdə. Qırmızı rəngdə verilən suallar və onlara aid olan cavablar bizim təqdimatda tətbiq etdiyimiz adi qaydada dərslərdə olduğu kimidir. Yəni, tələbələrim artıq dərslərdə bilirlər ki, mən dərsləri təqdimat vasitəsilə keçirəm. Ona görə də biz hər bir sualımızı bir təqdimat kimi nəzərə alsaq, bizdə burada müxtəlif təqdimatların materialları sadəcə elektronlaşdırılır. Ona görə də suallara sadəcə oxumaq və onların cavablarını öyrənmək tələb olunur. Əgər siz istədiyiniz təqdirdə həmin sualları dəftərə qeyd etmək və onun cavablarını yaza bilərsiniz. Hörmətli valideynlər və tələbələrim, bu elektron dərsliklər sizə heç bir formada telefonunuzun yaddaşında yer tutmur, əlavə narahatçılıq yaratmır və eyni zamanda istənilən yerdən, istənilən şəbəkə formasından siz həmin dərsliklərə keçid imkanları əldə edirsiniz. Hörmətli valideynlər və dəyərli tələbələrim, sual oluna bilər ki, müəllimə hansı formada müraciət etməli? Mən dərsliklərimi mümkün dərəcədə sadə variantda təşkil etməyə çalışacağım ki, sizin övladlarınızın öyrənməsi zamanı əlavə suallar çıxmasın. Adətən mövzularımız sual-cavab şəklində qurulacaq. Hər bir sualın eyni zamanda alternativ cavabı və ona uyğun şəkli mütləq həmin internet resursunda veriləcək. Yox, əgər siz mövcud vəziyyətdə hər hansı bir sualın cavabını verilmiş cavablar içərisində qane etmirsə, bu zaman siz müəllimə elektron qaydada müraciət edə bilərsiniz. Bunun üçün saytın sağ aşağı küncündə təsvir olunmuş məktub düyməsi üzərində vurmalı, məktubda açılan mövcud siyahını doldurmalı və həmçinin tamam düyməsini sıxmalısınız. Məktubda hansı siyahı yəni doldurmaq vacib mütləq tələb olunur. Birinci, həmin şagirdin adı və ya soyadı, elektron poçtu, eyni zamanda ünvanlayacağı sualı burada yazmalı və tamam düyməsini sıxmalısınız. Əgər siz bu xidmətdən çıxış etmək istəyirsinizsə, sadəcə X düyməsini sıxmaqla onu bağlaya bilərsiniz. Bu üsulun seçilməsi nə üçün vacibdir? Mən hər bir tələbədən və valideyndən xahiş edəcəm ki, mövcud WhatsApp qrupunda mövzu ilə bağlı sualları yazmasınlar və həmin mövzuya aid olan hər hansı bir hərəkəti müzakirə etməsinlər. Bu WhatsApp qruplarının boş-boş dolmasına, eyni zamanda WhatsApp qrupunu yaradan insanlara və digər şəxslərə əlavə narahatçılığa gətirib çıxardır. Bu da tez-tez telefona müraciəti çoxaldır, WhatsAppdan birbaşa istifadəni çoxaldır və nəticədə şəbəkələr yüklənir. Qeyd etmək istəyirəm ki, bu cür üsulun seçilməsi, bir daha söyləyim ki, heç bir formada sizin telefonunuzdan internet resursunu çox yemir, eyni zamanda əlavə yaddaşı azaltmır, istənilən vaxtı siz bu resursu kopyalaya, onu kiməsə göndərə, telefonunuzda yadda saxlaya və hətta internetiniz olmadığı təqdirdə onlara
offline rejimində baxmaq imkanına əldə edə bilərsiniz. Ümid edirəm ki, bu video müraciətim və təlimatım sizin hər birinizin işinə yarayacaq və bundan sonra dərslərimizin daha keyfiyyətli və səmərəli alınması üçün siz də, hörmətli valideynlərim və tələbələrim, mənə dəstək duracaqsınız. Hələlik bura qədər, sağ olun.